Gebeleme şekil turumuza Hazret. Gel lan kimi geliyor. Hazret ve Nalin'le çıkarız. Bu da Nalin, bu da Hazret. Uykusuz olduğumuz için Nalin de 2 saat yatıp hiç hoşbaxt değil. Her an yatır. Happy face. Yol boyu istesen bir tanesi de geçer mahını ifa eder. Biz de kulak asıp feyiz yer. Aşık olmuşam, ben aşık olmuşam, ben aşık olmuşam. Aşık olmuşam, hey. Senin nazlı gülüşüne hissedirim yoksa sende. Aşık olmuşam, sen aşık olmuşam, sen aşık olmuşam. Herkese selamlar dostlar. Nöbeti dayanacağımız yer hal-hazırda. Gördüğünüz bu gözlerden... Bir dayanacak falan yok. Dayanacak mı daha? Nedir böyle? Dağların ortası. Salak ya. İsmail'a da yıkılandan sonra ben uslanmam dedikten sonra yeniden bir rayon seferim. Özde açık giyinip gelip ki yakşı yer olsun. Yıkılmak için yani yakşı bitirse yapışacağım. Sözümüz Ece gelir. Okey. O zaman biraz eğlenerek, biraz maraklı şov eğleyeceğim sizin için. Sen bence mikrofonu tutsan çok şad olarak. Biraz da burayı yani. Burası sökeceğim. İndi sakı bir öbürten bağlı maraklı bir şov hazırlayacağım, göstereceğim. İlk önce kısa bir tane malumat vereyim ki hal-hazırda Asya'da geçirilen bir istedat yarışması var. Orada ülkemizi temsil edilen ve Azerbaycan birincisi olan... Kubik Rubik'i yığa bilen var aramızda. Yok, okey. Ümumiyyətlə kubik rubiki yığa bilmək üçün toplam 400 kvadrilyon fərqli alqoritm var ki, onları tətbiq edərək kubik rubiki yığmaq mümkündür. Mən hal-hazırda kubik rubikin rənglərini qarışdıraraq bunun rənglərini qarışdırmağımı yadımda saxlamışdım və bunu baxmadan yığacağam hal-hazırda. Hətta gəlin biraz daha çətin eləyək, baxmadan tək əlimlə başımın üstündə yığmağa çalışacağam. Hazırsınızsa, getdik. Alınmasa gülmək yoxdur. Alınmadır. Ama alınsa alqışlayırsınız. Bana bir alqışlayın. Okey, bu ayla başlanmışıydı. İndi maraqlı şovlar devam edəcək. Bu dəfə sizin üçün kubik rubiki qarışdırıram və hər tərəfinin qarışıq olduğunu tamamilə əmin olun. Diqqətlə baxın, zəhmət olmasa. Gördüyünüz kimi hər tərəfi qarışıqdır kubik rubikin. Bir dənə diqqətlə baxın, onu da eləyəcək, orada gələcək. Hər tərəfi qarışıq olan bu kubik rubikə diqqətlə baxın və belə bir barmaq hərəkəti kifayətdir ki, rənglər bir araya gəlsin. Her yer karanlık ve ıssız, göremiyorum. Hello.
yokken ne gece ne de gündüz, ne ay var ne tek bir yıldız. Her yer karanlık ve ıssız, göremiyorum. Salam. Salamlar dostlar. Axır ki saat 1-də yeməyə gəlib çata bildik. Bəli. Axır ki bəli. Acıqdan ölürük. Hal-hazırda. Nə fakir var? Hal-hazırda Qəbələdəyik. Qəbələ həmçinin də Şəkiyə gedəcək. Burada deməmişdim, indi deyirəm. Səhər yeməyimizi yeyək, saat 12-dir, 1 olacaq. Sonra davamı çəkəcək. Bəli. Balaca uşaqlar. Əylənirsiniz? Əylənirsiniz? Salam. Olmayan havuzumuzda hal-hazırda üzeceğiz arkadaşlar. Ya, ya hayır. Nalin hörümçeyi toru gördüğüne göre hörümçeyden korkuyor. Gel göre. Ama ben yok. Sen ne diyorsun? Ayhan bir getir zaten. Ayhan bura bak. Kamera çekti. Bana bak. Gülümü de yaladım. Ne hevesle gir. Yağla. Şəkidə yox. Şəkidə yox. Şöhtədə alaq mı? Alaq. Ha sən gözü qıyma. Ver bak. Ha get benim yaxşısı. Hayda. Bəli, hal-hazırda Şəki Xan sarayındayıq. Bura çox qəşəngdir. Baxın, bu da Xan çinarıdır. Çox böyükdür.
restoranda oturmayıb gəlib burada yolda tut saxlamadı. Sən bir ton tut yemisən, al al. Alça saxlama. Nərmini tut dərəndə görərdiniz uşaqlar. Bob balaca boyundan ağacın bütün tutlarını yedi. Gözümüz doymur evə də aparır. İndi alça. Biz yaşayasınız. Əsas odur gözəl, xoşbəxt, şən yaşayasınız. Bravo. Üzünüzdən gülün, heç vaxt əksik olmasın. Həmişə günəş kimi işıq saçasın. Bəli, bəli, bəli.